Ötən gün paytaxtda baş verən bir olay xəbər saytlarının baş mövzusuna çevrildi. Sosial şəbəkə istifadəçiləri isə bu məsələnin gün ərzində qızğın müzakirə etməyə başladılar. Hətta iş o yerə gəlib çatdı ki, son 4 ildə paytaxtdakı qanunsuz tikililərə qarşı səssizliyi ilə seçilən Dövlət Şəhər Salımı və Arxitekturu Komitəsi belə məsələyə münasibət bildirəsi oldu. Söhbət Nərimanov rayonu Koroğlu Rəhimov küçəsində 2 il əvvəl inşa edilən yerüstü piyada keçidindən gedir. Bəli, doğru duydunuz, düz 2 il əvvəl inşa edilən. Maraqlısı isə odur ki, komitənin yaydığı açıqlamada paytaxtın mərkəzi küçəsində yerləşən bu yerüstü piyada keçidinin Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən qanunsuz inşa edildiyi bildirilib. Sitat: Görülən işlər tikintiyə icazə alınmadan şəhərin müvafiq ərazisinin memarlıq, estetik görünüşünə xələl gətirməklə təhlükəsizliyə, eləcə də qanunvericiliyin digər tələblərinə riayət edilmədən həyata keçirilib, deyə komitənin yaydığı açıqlamada bildirilib. Qəribə vəziyyət yaranır. Maraqlıdır. Bəs görürsən, hansı cürətlə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi ölkə ərazisində tikinti işlərinin aparılmasına bilavasitə cavabdeh olan bir dövlət qurumundan icazə alınmadan bu piyada keçidini inşa edib? Bəllidir ki, agentliyin icra etdiyi bütün layihələr dövlət büdcəsindən ayrılan vəsaitlər hesabına aparılır. Əgər bu piyada keçidi qanunsuz inşa edilibsə, bəs o zaman keçidin tikintisinə sərf edilən vəsait haradan götürülüb? Və ən əsası, Maliyyə Nazirliyi bu qanunsuz tikiliyə nədən dövlət büdcəsindən vəsait ayırıb? Yaxud Hesablama Palatası nədən illik yoxlamalar zamanı agentlik tərəfindən milyonlarla manat dövlət vəsaitinin qanunsuz tikiliyə sərf edildiyini aşkarlamayıb? Bakıda nəqliyyatın gür axını olan bir küçədə inşa edilən bu qanunsuz piyada keçidi düz 2 il hamının, paytaxt rəhbərliyindən tutmuş nazirin, komitə sədrinin, elə yaxınlıqda yerləşən universitet rektoru olan Milli Məclis üzvünün gözləri qarşısında olub. Kimsə bunun üçün Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə öz etirazını bildirməyib. Nədən çəkiniblər ki? Bugün isə həmin qanunsuz tikili sökülür. Amma başqa bir podatçı şirkət tərəfindən. Bəs hansı vəsait hesabına? Maraqlıdır. Maliyyə Nazirliyi yenə də mi söküntü işlərini dövlət büdcəsindən vəsait ayırıb? Bəs hansısa əsasla? Yoxsa söküntü işləri Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin rəhbərliyinin şəxsi vəsaiti hesabına icra edilir? Nədənsə inandırıcı görünmür. Bilirsiniz niyə? Ötən gün Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin mətbuat katibi Kivi açıqlamasında bildirib ki, sökülən keçid aparılıb başqa bir yerdə inşa olunacaq. Yəni, kəsilən tullantı dəmir parçaları, dırnaqarası yeni materiallar adı altında başqa bir ünvanda özünə məkan tapacaq. Əvəzində isə dövlət büdcəsindən ayrılan milyon manatlar iki qat silinmiş olacaq. Maraqlıdır, görəsən vergi ödəyicilərin vəsaitləri hesabına formalaşan dövlət büdcəsinin ayrımları nə vaxtıdır ki, Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi üçün maliyyə maxinasiyaları mənbəyi olacaq? Səlim Loğmanoğlu, Səs TV.